Rusiyanın Ukraynaya hərbi müdaxiləsi və Qərbin rəsmi Moskvaya qarşı yönəltdiyi sanksiyalar soyuq müharibədən sonra ilk dəfə beynəlxalq miqyasda iqtisadi savaşın başlanmasına səbəb oldu. Bəs 4 aydan artıq davam edən bu vəziyyət Azərbaycan iqtisadiyyatına necə təsir göstərdi? Müharibənin fevralın 24-də başlamasını nəzərə alsaq, bu suala cavab vermək üçün Azərbaycanın son 5 və 6 aylıq makroiqtisadi göstəricilərinin əvvəlki illə nisbətən necə dəyişdiyinə diqqət yetirməliyik. Beləliklə, 2022-ci ilin ilk 5 ayında əvvəlki ilin müvafiq dövrü ilə müqayisədə Azərbaycanın ümumdaxili məhsulun həcmi 7,2%, kənd təsərrüfatı məhsullarının istehsalı 3,3%, sənaye məhsullarının istehsalı 3,3%, neft ixracı 4,5% azalsa da, neft ixracından əldə edilən gəlir 63,5% artıb. Xarici ticarət əməliyyatlarında il ərzində 10 milyard Amerika Birləşmiş Ştatları dollarından çox profisit yaranıb. 2022-ci ilin ilk 6 ayında isə qeyri-neft sektoru üzrə ixrac 25,4%, təbii qaz ixracı 25,7% artıb. Dövlət büdcəsinin gəlirləri il ərzində 14,2%, xərcləri 12,9 milyard manat təşkil edib ki, nəticədə 1,2 milyard manata yaxın qalıq yaranıb. Beləliklə, göstəricilərdən aydın olur ki, Rusiya-Ukrayna müharibəsi nəticəsində formalaşan qlobal iqtisadi böhran inflyasiya səviyyəsinin artması istisna olmaqla Azərbaycan iqtisadiyyatına bir o qədər də mənfi təsir göstərməyib. Beynəlxalq Valyuta Fondunun mayın 25-dən iyunun 7-sinə dək Bakıda keçirilən 4-cü maddə üzrə məsləhətləşmələrin yekununa dair bəyanatında da bənzər fikirlər əksini tapıb. Qurumun proqnozlarına görə artan enerji qiymətləri və Avropaya qaz ixracındakı potensial artım orta müddətli perspektivdə ixracı və büdcə gəlirlərini artıracaq. Həmçinin Azərbaycan Dövlət Neft Fondunun aktivlərini 2025-ci ildə ümumdaxili məhsulun 100%-nə çatdıracaq. Beynəlxalq Valyuta Fondunun ekspertlərinin fikrincə, davam edən geosiyasi gərginlik nəticəsində neft və qaz qiymətlərinin yüksəlməsi isə Azərbaycan iqtisadiyyatına xeyir verəcək. Beləliklə, qlobal iqtisadi böhran şəraitində Azərbaycan iqtisadiyyatının inkişaf etməsinin başlıca səbəblərindən biri dövlət başçısı İlham Əliyevin Qərb və Rusiya qarşı balanslı siyasət yürütməsidir. Sanksiyalara qoşulmayan Azərbaycanın Ukraynaya göndərdiyi humanitar yardımlar bu siyasətin görünən aspektlərindən biridir. Məhz balanslaşdırılmış diplomatiya vasitəsilə Azərbaycan iki böyük xarici ticarət partnyorları ilə münasibətlərini qorudu və geosiyasi risklərin iqtisadi inkişafını zəiflətməsinə mane oldu.